Bəli, dəyərli izləyicilərimiz, verişimizin 3-cü saatındayıq və biz sizi bir daha salamlayırıq. Sabah Beynəlxalq Ana Dili günüdür və istərdik bu ətrafda danışaq. Biz öz dilimizi qoruya bilirikmi? Müzakirələrimiz olacaq tanınmış qonaqlarımızla birlikdə. Bəli, amma daha öncə bir sujetimiz var, Rasim. Təklif edərdim ki, elə Beynəlxalq Ana Dili gününə aid həmin sujeti izləyə komandamızın üzvü Nuridə hazırlayıb və gəlin birlikdə tamaşa edək. Birləşmiş Millətlər Təşkilatı 1999-cu ildə Beynəlxalq Ana Dili gününü təsis edərək 21 fevralı dünyada çoxdilliliyin qorunması və müxtəlif dillərin mühafizəsinə həsr etdi. Hər il UNESCO ölkələrinin qeyd etdiyi bu günün tarixi əslində ana dili uğrunda mübarizə apararkən həyatını itirən tələbələrin adı ilə bağlıdır. Belə ki, 1952-ci ildə Urdu dilini dövlət dili olaraq qəbul etmək istəməyən Bangladeşli tələbələr Bengal dil hərəkatına başlayır. Nümayişlər zamanı ərəb əlifbası ilə yazmaq və Urdu dilində danışmağı rədd edənlərlə polis arasında qarşı durma yaşanır və tələbələrdən bir neçəsi həyatını itirir. Bu hadisədən 47 il sonra ana dili günü təsis edilir və insanların ana dilində danışmaq hüququ dövlətlərin qarşısına öhdəlik kimi qoyulur. Bəs ana dilinin qorunması niyə beynəlxalq əhəmiyyət kəsb edir? Dünya əhalisi 7000-dən çox fərqli dildə danışır. Birləşmiş Millətlər Təşkilatının apardığı təhlillərə görə dünyada hər iki həftədə bir dil yox olur. Bu, eyni zamanda hər iki həftədə bir mədəniyyətin məhvi deməkdir. Hazırda insanların istifadə etdiyi 40-dan çox dil yox olmaq təhlükəsi ilə üz-üzədir. Ana dili ilə bağlı məsələlər daha çox insan hüquqları və mədəni hüquqlara aid edilir. Buna görə də bu məsələdə beynəlxalq hüququn dövlətlərin qarşısına qoyduğu öhdəliklər mədəniyyət və ifadə azadlığı ilə əlaqələndirilir. Son illərdə isə ana dili ilə bağlı məsələlərdə dövlətlərin öhdəliklərindən daha çox rəqəmsal mühitdə dillərin sıxışdırılması gündəmdədir. Belə ki, sosial, həmçinin onlayn mediadakı kontentlərin 80%-dən çoxu cəmi 10 dili əhatə edir. İnternet istifadəçilərinin isə 53%-dən çoxu 3 dildə olan məzmunlara tələb göstərir. Onların 25%-i ingilis, 20%-i mandarin, 8%-i ispan dilində hazırlanan kontentləri izləyir. Mövcud vəziyyət digər dillərdə məzmunun yaradılmasını məhdudlaşdırmaqla bərabər, həm də internet mühitində çoxdilliliyin dəstəklənməməsinə səbəb olur. Nəticədə isə istifadə olunmayan dillər məhvə məhkum edilir. Azərbaycan polietnik ölkə olduğu üçün burada istifadə edilən dillərin sayı da çoxdur. Tarixən ərazisində müxtəlif xalqların birgə yaşaması Azərbaycanı etnik azlıqlarla birlikdə multikulturalist dövlətə çevirib. Burada müxtəlif xalqların sülh içində yaşaması, dil, etiqad, iştirakçılıq və digər azadlıqlarının təmin olunması nəticəsində hər kəs öz ana dilində danışa bilir. Təhsil səviyyəsində dil müxtəlifliyinə gəlincə isə dövlət tədris müəssisələrində rus və Azərbaycan dilində təhsil almaq mümkündür. Etnik azlıqların daşıyıcısı olduğu dillərdə isə tədris prosesi aparılmır. Rus dilində təhsilin ölkə əhalisinin əksəriyyətinin ana dili olan Azərbaycan dilinə tələbi azaltdığı düşünülür. Təhsildə prestij baxımından rus və ingilis dilləri tələb yaratdığı üçün ana dilində tədrisə üstünlük verənlərin sayı getdikcə azalır. Lakin hələ də Azərbaycan dilində təhsil alanların sayı böyük üstünlük təşkil edir. Bu söhbət dilin mahiyyətini dərk etməkdən gedir ki, qeyd etdiyimiz kimi Azərbaycan Respublikasının dövlət dili olan Azərbaycan dilinin düzgün tətbiqi bütün sahələrdə həyata keçirilməlidir. Bütün dövlət orqanlarında çalışan insanlar, məmurlar Azərbaycan dilində mükəmməl danışmağı bacarmalıdır. Və tədrislə məşğul olan müəllimlərimiz, natiqlərimiz Azərbaycan dilinin zənginliyindən istifadə etmək bacarığına malik olmalıdır. Ana dilinin qorunması ilə bağlı dövlətlərin öhdəliklərini yerinə yetirməsinə Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı, Birləşmiş Millətlər Təşkilatı və Avropa Şurası nəzarət edir. Bəli, sujeti izlədik və ana dilinin qorunması istiqamətində əslində görüləcək işlər çoxdur və ekspertlər də bu barədə tez-tez danışırlar, problemləri açıqlayırlar, dilə gətirirlər. Elə istəyərdim ki, media eksperti Zeynal Məmmədli bu barədə danışsın. Azərbaycan dilində hansı normalar pozulur, nə etməliyik ki, dilimizi qoruya bilək, xüsusilə də internet dövründə? Rəsim, təklif eləyərdim ki, qonağımızı dəvət edək. İstəyərdik ki, Zeynal Məmmədli dəvət eləyək. Buyurun, zəhmət olmasa. Buyurun. Studiyamıza sizi xoş gördük. Salamlayırıq sizi. Buyurun, Zeynal müəllim. Buyurun, gəlin. Zəhmət olmasa, gəlin.
Zeynəb müəllim, bu yaxınlarda, daha doğrusu bu həftə ərzində Türkiyədə çox maraqlı bir konferans keçirdi və Türkiyənin elm alimləri o konferansa dəvət olundu və Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan çox maraqlı bir məsələyə toxundu. Vətənimizi öncə deyil, sonra ordu qoruyacaq. Deməli, dilin qorunması eyni zamanda vətənin qorunması deməkdir. Bugün biz dilimizi qoruya bilirikmi? Bugün biz dilimizi qorumağa çalışırıq, vədlər veririk, çağırışlar var, yəni sanki bir tərəfdən yəni, dövlət müstəqilliyi var. Amma nəticə itibarından baxanda, deyək ki, məsələn, Sovet dövrü Azərbaycanı ilə indini müqayisə eləyəndə, söz sayına baxanda, məsələn, bir orta məktəb tələbəsi, yəni universitet tələbəsi, öz təhsil illərində neçə sözdən faydalanır, aktiv sözdən faydalanır. Siz belə araşdırmalar aparsanız, sevinməyə elə çox əsas tapmayacaqsınız. Siz, mən adi media dili ilə bağlı, media ilə bağlı, sırf verbal istifadə edilən sözlərlə bağlı iki dəfə araşdırma aparmışam. 92-ci ildə və 2004-cü ildə fərq çox böyüdü. Fərq çox böyüdü, nə mənada? Məsələn, baxırsan ki, 3 media 1200 söz ortalama istifadə edirsə, bir çox qəzetdik, 4-5 qəzet orada əsas götürülmüşdü. Sonra birdən-birə görürüm, bu söz sayı 300-400-ə düşüb. Yəni, 1200-dən 300-400-ə düşüb bir illər ərzində. Yəni, getdikcə bu azalma nəyinsə, indi təəssüf ki, 2004-dən bu yana 16 il, 17 il keçib artıq, 2021-ci il. Bunlar çox ciddi araşdırmalar olmalıdır. Hər il həm tezlik lüğətlərinin buraxılması, çox istifadə olunan sözlər, yeni sözlər, əcnəbi sözlər, oturuşmuş sözlər, filanlar bunlarla bağlı əməli başda lüğətçilik işi getməlidir. Bu sözlü işi getməlidir. Yəni, biz birinci diaqnoz qoymalıq, situasiyanı öyrənməli, diaqnoz qoymalıq, sonra müalicə üsullarını ortalıqda bunlar. Üstəlik, biz bu 30 il ki bizim bu Qarabağ torpaqları, bu işğal oldu, bu işğalda insan ölümü ilə yanaşı, insan ölümü ilə, hər bir insanın ölümü bizim üçün nə dərəcədə böyük itkidir. Amma nə qədər söz öldü. O sözdə ki, o kəndlərdə yaşayanlar, o qəzalarda, obalarda yaşayanlar ki, orada o sözləri məna çalarları ilə işlədirdilər. Onlar yeni mühitə gələndən sonra, yaşlılar sıradan çıxandan sonra onlar itdi, getdi. Yəni, biz, məsələn, bayaq siz burada səsləndi ki, deyək ki, 7000 dil var. Hər iki həftədən bir, hər iki həftədən bir dil ölür, hər iki həftədən bir dil ölür. Amma hər gün, hər gün, bəzən hər saat sözlər ölür. Dünyadakı bu köçlər var, xəstəliklər var, böyük köçlər, iş axtaranlar var, nə bilim, miqrantlar var. Siz təsəvvürsünüz nə qədər? Bu miqrantlar qapalı mühitdən biraz iri mühitə gedir. Meqapolisə gedən kimi onun dar mühitdə bildiyi sözlər unudulur. Heç ehtiyac qalmır, hətta gülüş doğurur, bir çoxunda dişxənd doğurur. Bu, bizdə də eyni situasiyadır. Sən Ağcabədidə bir kənddə işlətdiyin bir sözü, daim işlətdiyin bir sözü, sən gəlib paytaxtda, məişətdə işlədəndə artıq bir gülüş doğura bilər. Bu, təbii prosesdir, amma burada bir normalaşdırıcı nə olmalı? Bir ictimai rəy, gözəl danışanlar, doğru danışanlar və s. Burada çox çalarlar var, yəni çox şey toxunmalı. Zeynəb müəllim, siz hər zaman ölən sözlərlə bağlı narahatlığınızı əslində ifadə edirsiniz. Söylürsünüz ki, hər gün, hər il müxtəlif sözlər ölür. Biz o sözləri lüğətlərə daxil edə bilərik və işlək vəziyyətə gətirə bilərik. Digər tərəfdə isə internet erası başlayıb və yeni sözlər daxil olur. Beynəlxalq sözlər, ingilis dili. Artıq biz özümüz də həyatımızda daimi şəkildə istifadə eləməyə başlayırıq. Əslində necə olmalıdır? Necə danışmalıyıq ki, doğrudur, bununla bağlı hər hansı bir qayda deyə bilməliyik, amma biz necə danışmalıyıq ki, əslində doğru olsun, həm dünya trendini izləmiş olaq, digər tərəfdən isə Azərbaycan dilinin normalarını gözləmiş olaq. Sənin kompüter proqramında siz görürsünüz, update-lər gedir, yenilənmələr gedir, planlar gedir. Dildə də bu yenilənmə daim olmalıdır. Mən həmişə deyiləm ki, məsələn, siz çimərlikdə kürklə gəzə bilməzsiniz. Və hər fəsil dəyişdikcə, hər illər dəyişdikcə, sənin söz ehtiyatın, sözlərdən istifadə, nə bilim, sürətin, bir çox şeylər danışır. Biz adi izləyən 20-ci əsrin, deyək ki, 30-cu illərdəki sözlüyü götürəyin və indi 20-ci əsr başlı bu söz. Siz böyük fərqlər görəcəksiniz burada. Yəni, sözlər də qocalır, ağırlanır, ağırlaşır, xəstələnir,
sıradan çıxır, unudulur, yatır, mürgülənir. Amma elə sözlər var ki, onların mürgülənməyinə, yatmağına biz imkan verməməliyik. Çünki onlar dayaq sözlərdir. O dayaq sözlər bu dili saxlayır, bu dili öz kürəyində saxlayır. Yəni sən o sözləri saxladıqca, o bir çox şeyləri əvəz elədikcə, baxın, dilim var qonaq otağı, dilim var yataq otağı, dilim var mətbəxi. Bunlar fərqli şeylərdir. Sən mətbəxi danışdığını qonaq otağında danışmırsan, danışmırsan. Yatağında danışdığını nə mətbəxtə, nə də ki, mətbəxtə bək ola bilər, nələrsə sussun, amma qonaq otağında danışmırsan. Dil də belədir də. İnternetlə gələn sözlər, internetlə gələn sözlər bizim mətbəxtə olan sözlərdir. Və yaxud oradan qonaq otağına da, o yataq otağına o halda yol tapa bilər ki, o sözlər artıq səninlə eyniləşsin, vətəndaşlıq hüququ qazansın, bir çox hallarda çevrilsin. Məsələn, mən tez-tez burada prioritet işlədirlər. Axı, bu söz artıq termin deyil. Bu bir sözdür. Sözdürsə, sən bunu niyə saxlayırsan? Saxladıqca öz dilindəki, məsəl üçün, öncəlik. Çünki sən öncəlik deyəndə həmən çatır siqnal. Bunun mənası nədir? Prioritet deyəndə həmən çatmır. Adi gedin küçədə sorğu edin. İnsanlar, müxtəlif bir məkan götürün. Hətta şəhərin mərkəzində sanki oxumuşların, bir çox şeylə bilən. Götürün, siz görəcəksiniz, 10 adamdan 6-sı, 7-sü bu sözün mənasını bilmir. Hətta eyni sözə müxtəlif mənalar verən siz adamlar görəcəksiniz. Bu təhsillə bağlı bir çox şeylər ki, burada internetin falanın günahı yoxdur. Bizim burada təhsil sistemində, ailənin özündə dilə verilən qiyməti, bir çox adam elə gəlir ki, bizim dillə dünyanı ifadə eləmək olmaz. Bəli, bir çox çətinliklərimiz var. Çünki onu düşünməliyik ki, sonra dilə gəlsin və düşünməliyik, bu çətinliklərimiz var. Amma bunun fərqində olub, bunu aradan qaldırmağa çalışmaq lazımdır. Ötən əsrin 80-ci illərin sonları, 90-ci illərin əvvələrində biz dünyaya inteqrasiya olunarkən müəyyən... Baxın, o deyir sizə inteqrasiya olunarsa, mən irad kimi demirəm. Dünya ilə bütünləşərkən, bax fikir verir, çox rahatlıqla dünya ilə bütünləşmə deyən kimi inteqrasiya sözü sanki yad bir söz olur. Biz onu onda mətbəxə, baxın, mətbəxə buraxırıq, yataq otağına buraxmırıq. Elə sualımız da baxın, onunla bağlıdır. Müxtəlif yeni beynəlxalq terminlər daxil oldu və bizim alimlərimiz ona alternativlər axtarmağa çalışdılar. Elə deyək, ötən bir il ərzində, deyək ki, pandemiya, koronavirus və yaxud da ki, Azərbaycanın müharibəsi, yeni texnoloji müharibəsi, hibrid müharibəsi, İstəsək də, istəməsək də, bizim leksiyonumuza belə yeni terminlər daxil oldu. Onlara biz nə ilə əvəz edə bilər? Və bir də siz dediniz ki, inteqrasiya. Axı, biz onu izləyicilərimizə, tamaşaçılarımıza və yaxud da ki, mətbəxtə danışarkən belə aydın olmur onlar üçün. Yox, bu, mənə gəlir ki, bu illüziyadır, bir aldanışdır. Bizə elə gəlir ki, məsələn, bu sözü filan cür ifadə eləməsək, bunu anlamayacaqlar. Onu sınamaq üçün adi çıx, siz soruşun həmin sözü inteqrasiya və bütünləşməni soruşun. Bütünləşmə deyəndə bu sözü açıqlaya biləcək. Amma inteqrasiya deyəndə, inteqrasiya... Təbii ki, biz təhsil alırıq, inteqrasiya sözünü təbii ki, bilmək. Bu, o demək deyil ki, mən bu sözlərə qarşıyam, ya bunu işlətmək lazım deyil, qəti o demək deyil. Amma bunların yersiz işlənməsi, işlənmə tezliyinin belə sürətli olması dilimiz üçün perspektivdə böyük təhlükələr yaradır. Və biz elə gəlir ki, baxı, övladımızı başqa dildə dünya ilə bütünləşməsi üçün, dünya ilə bir nəfəs alması üçün, onu öz dilimizdə yox, elə ingilis dilində və yaxud rus dilində təhsil alması, amma Türk dillərinin özünün biz baxanda sayına, çəkisinə, keçmişinə, yəni Türk xalqına belə baxın, 2500 il dövlət tarixi olan, dövlət qurma tarixi olan bir xalqlardan danışırıq. Yəni biz mədəni bir xalqdan danışırıq, yəni Türk xalqlarından danışanda böyük keçmişi olan və sözə çox böyük önəm verən xalqlardan danışırıq və özəlliklə, siz təsəvvür edin də, məsələn, bu Oğuznamədəki, siz baxmışsınız da yəqin, Oğuznamədəki, məsələn, paremilə, atalar sözünə, müxtəlif sözlərə, məsələn, gələcəyə gəlmiş bil, həmcə, mən bu sözlə həmcə, gələcəyə gəlmiş bil, bir deyimi görünə qədər fəlsəfi neçə dərin qatlar açır, filan qatır, siz bunu, deyək ki, Avropa dillərində, başqa paraleldən nəsə taparsınızsa, buna adekvat, buna uyğun gəlmiş şey tapa bilirsinizmi? Yəni, biz özümüzü loğalanmağın, qürələnməyin də tərəfdarı deyiləm. Amma özümüzü tanımadan, özümüzü aşağılamağa, özümüzü aşağı, nə bilim, çeşid bilməyə, aşağı sort bilməyin də tərəfdarı deyiləm. Çox həssas olmaq lazım bu məsələrdə. Sevmək lazımdır. Baxın, sevmək. Sevəndə sözlər
sənə öz sirrlərini açır. Bax, məni istəd. Mən burada sənə buna görə lazımam. Sən sözləri sevəndə, sözləri sevəndə. Və başqa xalqlar da sənə buna görə örmət edir. Bilirsən niyə? Çünki bax, bizim dildə elə sözlər var ki, o başqa dildə yoxdur. Məsələn, sən deyirsən, üşürgələnmək, hə? Bir şeydir. Sənsizləmək, üşürgələnmək. Bu sözün məsələn, bir rusa deyəndə, ingilisə bunu məna çalarına tərcümə. Bilirsən, birdən-birə sənin dil və onda qəribə bir maraq yaranır. Yəni, çünki bütün dillər bir-birinə qəribə belə pəncərələrdən, bacalardan filandan baxıb, bu dildə ifadə elədi, o başqa rəngdə görür. Görürsünüz, hər xalqın öz sevimli rəngləri var da. Bu, təbiidir ki, özündə çatmayan rəngi sən istərsiməz onu arzulayacaqsan, onu sevəcəksən. Yəni, bu baxımdan baxanda gələcəyə biraz optimist baxmalıyıq, amma çox böyük işlər görməliyik. Yenə deyirəm, o unutmamalıyıq. Mətbəx yataq otağına. O sözlə, bizim məşhur dilçi alim var da, Kemal Abdullahın məşhur bir sözü var deyir. Bu gəlmə sözlər, terminlər, bir çox əcnəbi sözlər, yabancı sözlər. Onlar köçəri quşlardır. Bir gün gəldikləri kimi uçub gedəcəklər. Bunu bilmək lazımdır. Sadəcə, hansıdır bunlar? Koronavirusdur bu köçəri quş, o adlar. İndi siz baxın, bu test keçənlərdə orada yazıblar. Randevu saatıdır, nə idi? Nə vacibdir onun randevu kimi yazmaq? Bak, kimdənsə götürüb köçürmək o dəqiqə. Yəni, Türkiyədə aydındır, Türkiyəsində aydındır. Çünki buluşma sahada bir başqa, görüş onlarda başqa mənalarda var. Bizdə görüş deməklə, rahatlıqla görüş deməklə, görüşmə sahada, görüşmə vaxtı. O dəqiqə bir randevu, nəsə elə bil öz dilimizdən utanırıq mı, çəkinir mi? Halbuki bizim dil Türkiyəsində də bəzən rol oynamağa başlayacaq. Başlayıblar açar deməyə. Anahtarı, yəni açarla nəfəs eləməyə, bizim bu dillərin qarşılığı təsiri istərsiməz olacaqdır. Zeynal müəllim, bir məsələ də var. Son günlərdə, daha doğrusu son müddət ərzində insanların şikayəti ondan ibarətdir ki, sizin o dediyiniz mətbəx danışığı, ev danışığı televiziyalara daşınır və yaxud da belə deyim, mətbuata daşınır ümumilikdə. Əslində necə olmalıdır? Biz 5 mərtəbəli o qurumların göndərdiyi rəsmi forma şəklində danışmalıyıq, yoxsa ki, daha sadə dildə danışmalıyıq, yoxsa o dediyiniz mətbəxi mi gətirməliyik televiziyaya? Burada, siz baxın, televiziyada redaktorlar, menedjerlər normativlər hazırlanmalıdır, təlimatlar hazırlanmalıdır. Məsələn, kriminaldan necə olmalıdır, rəsmi dil, dövlət mənalıdır, buradan rəsmi xəbəri necə verməliyik, filan tipli şeyi necə verməliyik. Bizim götürün, məsələn, Daxili İşlər Nazirliyinin məlumatı olduğu kimi sən onu oxuyanda, birinci orada söz başlayır və az qala yarım səhif olur, heç aparıcının nəfəsi də çatmır. Və üstəlik, bizim məqsədimiz nədir? Biz bilgini çatdırmalıyıq. Bilgi çatırmı? Bu, kimə ünvanlanır? Hansı sözlə ifadə olmalıdır? Və özünüz bilirsiniz ki, ümumiyyətlə, istənilən ölkədə məmurlar həmişə elə ifadə edirlər ki, onlar özlərinin çatışmazlıqlarını, efemizmlərdən faydalanırlar da, yumşatsınlar. İmkan olsa heç istifadə eləməsinlər. Amma lap belə çox, siz onları küncə qovub eləsəz, onlar onu çox zəif belə ifadə eləsinlər də. Və jurnalistin birinci düşmənlərindən biridir jurnalistin. Özəli xəbər efemizmlər. Efemizmlərin mənim faydası var, anlayıram. Yəni, sən jargon var, sleng var, onları yumşaltmaq üçün sən başqa cür ifadə edə bilərsən. Amma həqiqəti gizlətmək üçün, doğrunu gizlətmək üçün sən ona fürsət tanımamalsan, məmur dilində də çox təəssüf ki, bu normal rəsmi dil oturuşmuyub da. Yəni, bu normal rəsmi dil, hüquq dilimiz, çox böyük islahatlara ehtiyacı var, hüquq dilimizin, qanunların dilinin çox böyük islahatlara ehtiyacı var ki, onlar çatımlı olsun, burada BMT-nin də sadə dil tələbi var. Yəni, sadə dil, hüquqda bu xeyli çətindir, bu böyük bir zaman istəyir, çünki hər bir yeni söz, yeni təhrifə filana yol aça bilər. Bugün dilə, belə deyək, müdaxilələr təkcə bizə aid deyildir. Dünyada qeyd olunur ki, təxminən bir 7000-ə yaxın dil var. Çox az saylı ölkələrin dili var ki, onlara dünya beynəlxalq dilə adaptasiya olunmayıb. İndi biz necə elə bilərik? Burada əsas səbəbkar kimdir? Necə eləyək dilimizi? Nə mənə beynəlxalq dilə uğunlaşmayıb? Nə mənə də? Yəni, məsəl üçün, müxtəlif dillər var ki, elə Türkiyənin özü qeyd elədiyiniz kimi Rəcəb Tayyib Ərdoğan dedi ki, dilimizi qoruyub saxlayaq. Amma onun və digər Türkiyə siyasilərin dilində o, dediyimiz kimi, xarici, beynəlxalq dillər daha çox istifadə olunur. Yox, yəni Osmanlının bütün ənənələrinə belə baxanda o rəsmi dildə müxtəlif dillərin filan olmasını təbii qarşılamaq lazımdır. Amma eyni zamanda o sadə dil, yeni dillə də əvəzlənir də. Yəni, dil mütləq paltarını, baxın,
bedenini değişmir ki. Paltarını değişir. Qumaş değişmelidir. Qumaş değişir. Ama qumaşın değişmesi senin o biri paltarları yandırmak veya gardırobdan çıxarıb tullamaq mənasında gəlmir ki. Yeri gələndə ondan istifadə edirsən. Bax, yeri gələndə onlardan nəsə. Ama dilin sadeləşməsi, müasirləşməsi, daha yeni situasiyaları, yeni düşüncə dərziyle ifadə edə bilməsi bu qaçılmazdır. Və bunun üçün də və mən inanmıram türk dilinin elə böyük belə dərin problemləri var. İnanmıram. İnşallah bu dəqiq elmlər inkişaf elədikcə, Türkiyədə bu yenə də yeni istehsal sahələri yarandıqca, onlarda, bax, o sahələrdə də bunların türkçə, bütün bunların türkçə ifadə olunması, türkçə uyğun deyimlərin tamı, bu alimlərin işi deyilir, bu tövbədə çox geniş işdir. Məsələn, bizdə, yenə deyirəm, yadıma gəlir, məsələn, bizim dilçi alim, akademik Kemal Abdullah gibi çox maraqlı bir, onlar araşdırmalar eləyirlər. Məsələn, sürücülər, deyək, əhalinin bir kateqoriyası, alimlər filan kateqoriyası, həkimlər filan kateqoriyası. Yəni, bu, bunlarla deyil, dili dilçilər yaratmır ki. Dilçilər dil polisliyi də eləməyə qalxmasınlar. Bizim dil polisliyinə ehtiyacımız da yoxdur. Bizim dil terapevtlərinə ehtiyacımız var. Baxın, dil terapevtləri, can həkimləri, dilin can həkimlərinə ehtiyacımız var. Yəni, o mənada çox təəssüf ki, o təşəbbüslər Elmi Akademisi xəttini apardı. Yəni, öyrənmək, təsəvvürsünüz, bu sözlər, necə, bütün cəmiyyətin bütün qatlarında öyrənmək, sonra bunlar çıxır da üzə, sonra çıxır üzə və bu sözlər yavaş-yavaş işlənmə tezliyi artdıqca ki, burada medianın çox böyük rolu var. Media o sözləri işlətmək, ta ki, Anar bir ara Vitaliota dik uçar deyirdi, hə? Sən dik uçar sözünü çox rahatlıqla dövriyə sala bilərdim də. Biz onu salmadıq, biz helikopteri saldıq. Mən demirəm, helikopter qarşı deyiləm. Bu da olsun, çünki hansı xalq nəyi yaradırsa, onun dilində bunun olması və sənin lügatında bunun saxılması normal bunu. Biz də yaratdığımız elə bir termin olsun, bu bizim olsun, bu beynəlxalq dilə keçsin. Bunu arzuluyuram, amma eyni zamanda yenə deyirəm, bu sözlər o qədər çoxalır ki, həmin bu helikopter, həmin bu virtualiyot bizim artıq yataq otağımıza gələndə mən ona helikopter və yaxud virtualiyot deməyim. Mən onu deməyim. Çünki, bax, informasiya kommunikasiya texnologiyası, mincə terminologiya o qədər çox qalır ki. Bunlar dildə birdən bunun xüsus çəkisi bilirsiniz nə qədər olacaq? Təsəvvürsünüz, özə türk dilləri çox böyük sözlü ehtiyatı olan dillərdir. Çox, indi böyük lügətləri yaradırlar. Orada, məsələn, mən minimum 250 min sözlü, indi 400 min sözlük bir lügətləri yaradırlar. Bu, artıq dünyada türk dillərində, yəqin başqa-başqa türk dillərində istifadə olunan iş gedir. Xeyli ciltlərdə çıxıbdır. İndi siz təsəvvürlərin, informasiya kommunikasiya texnologiyasından bu terminlər gələndə, onlar sayı hara çıxa bilər? Orada hansı dildə olacaq bunlar? Yəni, bunlar bizim üçün çox ciddi. Çünki, axı, tərcümə eləmək nə deməkdir? Mən bunu anlayıram. Mən bunun göstərgələrini bilirəm. Mən bunun mahiyyətinə varıram və bunu öz dilimdə adlandırıram. Düşüncən dəyişir. Burada təkcə sözün diksar deyilməyindən söhbət getmir. Mahiyyətini bilirəm bunun. Və o mahiyyətini bilmək dili zənginləşdirir, dərinləşdirir. Ona görə dili çox sevgi ilə yanaşmaq və o dil polisi iddiasına düşənləri, bu istəyir məmurlardan olur, istəyir nələrdə, dil terapevtləri. Yəni, bu baxımdan da biz jurnalistlərin üzərinə çox böyük məsələt düşür. Zeynal müəllim, xüsusilə də söylüyorsunuz ki, bildiyimiz, başa düşdüyümüz formada ifadə edə bilərik isə hər hansı bir sözü elə o formada izah edək və yeni söz kimi də daxil edək. Məsələn, götürək koronavirus sözünü. Taclı virus deyə çox alimlərimiz söylüyordu ki, hətta jurnalistlərimiz də, bizim müəllimlərimiz də qeyd edirlər ki, buna taclı virus deyə bilərik, nə üçün koronavirus deyirik. Amma digər tərəfdən də alimlər oturub düşünürlər ki, məsələn, biz buna koronavirus deməliyik, çünki ingilis adında koronavirusdır, rus dilində isə korona tac deməkdir. Əslində, biz, belə deyim də, haçalanır fikirlər həm tələfüzdə, həm danışıqda. Bu qısa zamanda, burada indiki halda... Bu dediğim, bu nədir, müəllim, sadəcə? Mən fikirləşəm, bu qısa zamanda buna tələsmək lazımdır. Yəni, tək ki, bu həyatımızda bir dəfə pis bir yuxu, bəd yuxu kimi gəlsin və çıxsın, geçsin, biz elə koronavirus kimi də bunu yadda saxlayıq, heç tazlı kimi çevirməyək. Amma bu həyatımızda çox uzun müddət qalırsa, yalnız o halda, bunu koronanın tacla əvəz olunması şəxsi fikrimdə, əmin deyiləm, şəxsi fikrimdə o zərur ola bilər. Amma belə ona tələsmək, hələ
izlemek lazım. Terapev nedir? Hala izleyir, bakır, ne bak uygun olacak. Yani o hiç bak cerrahi ameliyatı eləmir. O cerrahi ameliyatı eləmir. O sadece izleyir, bakır, ne xeyri olabilir, ne zeyir. Sonra karar verilir de, sonra karar. Koronada sonra karar veririk. Zeyno mən, problem bu dilin istifadəçiləri bizlərdədir, yoxsa dilin terapevtlərində, cərrahlarında, dilçilərdə, yəni əsasən o problem kimdədir? Yəni bu alimlərimiz mi bunu araşdırmalıdırlar və bizim o leksiyonumuza onu daxil etməlidirlər? Gözəl danışana, öz dilində gözəl danışana tutumlu, dərin ifadə edənə dəyər verilirmi? Yəni bütövlükdə söhbət peşəkara dəyər verib verməməkdən gedir toplumda. Yəni bu toplum verirmi dəyər? Baxın, bu dilinde bu dilde gözel danışan memur böyle bir yarışma falan her il olur mu? Her il. Hatta ayın, haftanın en təsəvvürsüz, hətta haftanın adamı eliydi. Haftanın en güzel bu haftanın en güzel sözü. Haftanın nəmli. Bu çok pilləli bir şeydir. Yani cəmiyyətdə bu daim tezliyi olmalı. Daim olimpiyadalar. Təsəvvür edirsiniz alimlər. Mən də deyirəm bayaq Azərbaycanda etnik azlıqlardan söhbət getdi. Məsələn Azərbaycan türkü filan etnik hazlığın dilini bilir. Yarışma. Bilsin bu qarşılıqlı əməl başdır. Onu öyrənir, dilini öyrənirsən. Bu bizimdir də, bu bizik. Azərbaycan için. Biz Azərbaycan deyəndə biz tək Azərbaycan türklərini demirik ki, hamını deyirik. Bu bir yer adıdır. Yerin içində olan bütün vətəndaşlarımız deyirik. Və yaxud Azərbaycan dilində ən gözəl danışan, Azərbaycan türkündən yaxşı danışan Azərbaycan deyək, avarı, talışı, ləzgisi, memurlardan tutmuş, ayrı-ayrı sahələrdən tutmuş bu yarışmalar, Yəni televiziya nədən ötürüdür? Televiziya bunları edə bilərmi? Viktorinalar var, müsabiqələr var. Yəni bu aramsız proses olmalıdır. Yalnız aramsız prosesdə ailiyə də hopacaq, mətbəx dilinin də keyfiyyəti dəyişəcək və özlərini insanlar necə gözəl ifadə edəcəklər. Baxın, keçmiş, mən məsələn rayonlarda çox olmuşam da gənc jurnalist olanlar. Biz necə gözəl danışırdılar. Rahatca müsahibə verirdilər, rahatca danışırdılar, rahatca necə gözəl fikirlərini ifadə edirdilər. Ha deməli, bax, sərbəstlik, xofsuzluq, azadlıq, rahatlıq, bütün bunlar öz baxışını çəkinmədən ifadə edə bilməsi, yəni elə mühit yaratmalıdır. Bu mühit uşaq bağçasından da orta məktəbdən, təbii ki, universiteti demir, ora kimi, yəni bu dartışmalar, filanlar, başqa baxışdan, sərbəst bildirilməsi, disputlar, bütün bunlar olandan sonra bizim narahatlığa heç bir əsasımız yoxdur. Yəni bizim dil ölməz dildir, qədim dildir, ölməz dildir, gül kimi dilimiz var, qədərini də bilməliyik. Zeynal müəllim, təhsildə bu qədər problem varkən, söylədiyiniz bu, belə deyim, məktəbdən başlayaraq, universitetə qədər bütün bu söylədiklərinizi reallaşdıra bilərikmi? Qısa zaman ərzində ümumiyyətlə bu perspektivdə görürüz. Siz mən fikrimcə bu fikirdə olmaq lazımdır. Hər an bunun fərqinə varmaq lazımdır. Hər an bunu varmaq. Çünki sözlər bizim əməllərimizlə, söyləm, eyləm söhbətidir də, əməllərimizlə, bizim arzumuz nədir, bizim düşüncəmiz nədir, bu öz-özünə düzələcəkdir. Biz peşəkarlığa qiymət verəndə, aha, dildə də bu əksini tapacaqdır. Biz peşəkarlığa qiymət verəndə, peşəkarlığa, cəmiyyət tövbədə peşəkara qiymət verir. Peşəkarın lazımı dəyər qazanmasında da, onun maaşında da, əmək haqqısında da, hər şeyində tapacaqdır. Yəni, bu çox müxtəlif vektorlu məsələdir. Bu vektorları göz arada eləməsək və burada bizə medianın üzərinə çox böyük məsuliyyət düşür, yük düşür. Bax, media, media yəni bu dili dəyişmə baxımından çox şeylər mi? Niyə deyirsiniz analoji hallar? Niyə deyirsiniz? Mən əsəbləşirəm onu eşidəndə. Analoji hallar. Bənzər hallar var da. Oxsa, analog demək bir elmi mətində ayrıdır. Burada analog deyil. Amma da niyə analoji hallar? Çünki niyə bəzi mütəmadi deyirsiniz? Bax, niyə mütəmadi? Bu həmin çimərlikdə kürk geymək deyil mi? 21-ci əsr, 21-ci il birdən-birə mütəmadi olaraq bunlar bu işlər görülür. Aramsız olur, kesintisiz olur, falan olur. Yani o söz öz kontekstinde işlensin de, öz dövrüne uygun işlensin de, kış fəslinde işlensin. Yayda işlenmesin, yani yerini tapsın. Mənim heç bir sözünün belə negatif münasibətim yox, daha pis münasibətim. Hər sözün öz yeri var. Onu o mətində işlet, burada işletmə. Baxsın, serial gedir, qaynanan mütəmadi məndən soruşur ki, nə deməkdi bu? Xəbərlərdə gedir, filanda gedir. Yəni bu dilin bu dili, yəni bu dilimizi
hörmətdən salmaq deyilmi, nüfuzdan salmaq deyilmi? Yəni, bunlar çox diqqətli olmalıyıq. Hər birimizdə bu səhvlər olur, hər birimizdə. Evdə də bu səhvlər olursa, körpələr, balalar artıq yanlış dilə yiyələnir, yanlış ifadə edir. Bilməli də. Məsələn, mən deyirəm ki, hətta slengin öz yeri var da, argonun öz yeri var. Məsələn, mən deyirəm, mən belə hesab edin ki, mən sizə söyüş söydüm. Bir səslənə bilər də. Vacibdir o söyüşü söymək. Amma bunu deyəndə, mən sizdən narazı buna. O bir artıq söyüşün ifadə olması dəyişdi də. Yəni, mən söyüşü biplə əvəz eləmədim. Mən bunu bir yumora çevirdim, yumşaltdım münasibəti. Dedim ki, bax, belə hesab edin ki, mən sizdən çox narazı qaldım və bir söyüş söydüm. Bip. Getdi orada bir, amma söyməmişəm, bizim mi? Amma ifadə etdim onu da. Vacib deyil ki, bir şeyi anmaq maraqlıdır, amma vacib deyil onu dilə gətirmək. Yəni, üstəlik efirdən söhbət gelir. Amma sən çox hirslisənsə, get mətbəxə, qapını bağla, söhürcün içində qədər istəyirsən. Zeynal müəllim, minnətdarıq sizə maraqlı həm söhbət olduğunuz üçün, hər zaman bizə dərs keçdiyiniz üçün həm auditoriyada, həm də elə studiyada. Çox sağ olun, minnətdarıq sizə. Mən təşəkkür edirəm, uğurlar sizə. Çox minnətdarıq sizə, Zeynal müəllim. Həqiqətən də doğru qeyd olunub, yəni vətənimizi qorumaq üçün dilimizi qorumaq lazımdır və bu ilk növbədə bizim evimizdən, mətbəximizdən başlayır, dilimizi qorumaya çalışaq. Bəli, bu məsələ ilə bağlı geniş şəkildə Zeynal müəllim əlbəttə ki, tamaşaçılarımızı da məlumatlandırdı. Amma daha çox bizi maraqlandı Azərbaycanla Türkiyə arasında hərbi əməkdaşlıqdır. Bəli, bu sazişlə bağlı məlumatı istəyərdim. Bir daha tamaşaçıların diqqətinə çatdırım. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan hökuməti ilə Türkiyə hökuməti arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında sazişi təsdiqləyib və dövlət başçısı bununla bağlı müvafiq qanunu imzalayıb. Qanun imzalandığı gündən qüvvəyə minir və qeyd eləyək ki, saziş Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın 2017-ci il oktyabrın 31-də Azərbaycana səfəri zamanı imzalanıb və səfər çərçivə Azərbaycan-Türkiyə Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 6-cı iclası keçirib. Toplantıdan sonra sənədlər imzalanıb və sənədə Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Türkiyənin o zamanki Milli Müdafiə Naziri Nurettin Canikli imzalayıb. Belə, deməli, ortada bir əməkdaşlıq, müdafiə sənayesi sahəsində əməkdaşlığa dair saziş var. Deməli, Azərbaycan və Türkiyə münasibətləri bu istiqamətdə də güclənəcək. İstəyərdim ki, bu barədə hərbi ekspert Emin Həsənli danışsın. Hər vaxtınız xeyir olsun, Emin bəy. Allah xeyir, hoş gördük. Salamlayırıq sizi və bu sazişin imzalanması əlbəttə ki, Azərbaycan və Türkiyə arasında müdafiə sahəsində də əməkdaşlığı gücləndirəcək. Bundan sonraki mərhələdə... Bir məlumatı var. Bilirsiniz ki, Türkiyə ilə Azərbaycanın bir neçə dənə saziş imzalayıb bu istiqamətdə. Xüsusən 2010-cu il avqustun 16-sında Bakıda strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə imzalanmışdır. Bu müqavilədən rəli gələrək, həmin müqavilənin 9-cu bəndi hərbi sahədə, müdafiə sahəsində hərbi sənaye əməkdaşlığıdır. Burada birgə silahların istehsal edilməsindən tutmuş təlimlərin keçirilməsinə qədər və müdafiə sənayesi sahəsində bir-birinə qarşılıqlı yardım edilməsi, müharibə dövründə arxa cəhbə istiqamətində bir-birinə yardım edilməsi, tibbi sahəsində bir-birinə tərəflərin yardım edilməsi nəzərdə tutulurdu. Bu, indiki isə saziş isə konkret hərbi müdafiə sənayesi sahəsində əməkdaşlığı nəzərdə tutub. Sevindirici haldır ki, 20-ci əsrdə Türkiyə, qardaş Türkiyə dövləti ithal edən, silah ithal edən ölkədən artıq silah ixrac edən bir ölkəyə çevirir. Çox müasir texnologiyaya uyğun silahları var. Biz bunu Qarabağ müharibəsində, Böyük Vətən müharibəsində də gördük, Rus uçuş aparatlarını və Türkiyə silahlı qüvvələrinin bütün qoşun növlərinə aid çox müasir silahlar istehsal edir. Həm hava qüvvələri üçün, həm dəniz qüvvələri üçün, həm quru qoşunları üçün, həm daxili qoşunlar üçün, həm dövlət sərhəd xidməti üçün, sərhəd qoşunları üçün. Azərbaycan dövləti də maraqlıdır ki, strateji tərəfdaş olduğu bir dövlətdən, qardaş dövlətdən bu silahları alsın. Keçən illəri Bakıda görüş zamanı Türkiyə Müdafiə Nazirini qəbul edəndə cənab prezident bəyan etdi ki, Azərbaycan dövləti silah İdxalında birinci Türkiyə dövlətinə üstünlük verəcəkdir və bütün sahələrdə olduğu kimi hərbi sahədə də Türkiyənin əməkdaşlığı ən yüksək səviyyəyə qalxacaqdır.
Ve bu keçen iller arzında da çok yüksek inkişaf etmiştir. Ve bu müqavirədən sonra da Azerbaycanla Türkiye hərbi sanayi sahasında həddindən artıq inkişaf edəcəkdir. Ve bircə silahların istehsalından tutmuş Türkiye'nin müasir silahların ixracına kadar Azerbaycan silahlı qüvvələri bu prosesdən yararlanacak. Çok sağ olun, teşekkür ederek. Minnettarıq sizə ətraflı şəkildə bu barədə fikirlərinizi bizimlə bölüşdüyünüz için. Bəli, qeyd olunduğu kimi, deməli, həm Azərbaycan, Türkiyə birgə müdafiə sahəsində, sənayesində bəyanname imzaladı. Deməli, silah sursatlarımızı belə birlikdə istehsal eləyəcək. Yəqin ki, onun həm istifadəsi, həm də ixracından da söz gedir. Çox maraqlı bir layihə idi, qanun layihəsi idi və dövlət başçısı, Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğan bu sənədi bugün imzaladı. Və yeni bir xəbər var, onu da istəyərdim ki, tamaşaçılarımızın diqqətinə çatdırım. Şuşadakı Türk məktəbinin təməlini Prezident İlham Əliyev, Rəcəb Tayyip Erdoğan və Bahçeli birlikdə atacaqlar. Bu da yeni məlumatdır və bu barədə Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının sədrinin daha doğrusu müşaviri Memar Ziya Günaydın verib. Və o söyləyib ki, Azərbaycan səfərindən danışan müşavir bildirib ki, hazırda Şuşaya yol problemi var və bunu aradan qaldırmaq üçün yeni yol çəkilir. Və o söyləyib ki, bir sözdən həmin məktəbin açılışını da elə 3 lider birlikdə verəcəklər. Daha doğrusu 2 lider və Bahçeli. Xəbərlərimiz çoxdur Çinara. Təəssüf ki, bizə ayrılan vaxt burada yekunlaşır və biz gələn həftənin birinci günü yeni xəbərlərlə, yeni mövzularla yenidən sizin qarşınızda olacağıq. Sağ olun, sağlıqla qalın. Çalışın, həftə sonunuz xoş əhval ruhiyyə ilə keçsin. Özünüzə yaxşı baxın, hələlik.